ildən yeni subsidiya mexanizmi tətbiq olunacaq. Belə ki, fermerlər heç bir bürokratik əngəl olmadan elektron sistem vasitəsilə müraciət edə biləcək. Lakin elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçməyənlər subsidiya ala bilməyəcək. Artıq 318 minə yaxın fermer sistemdə qeydiyyatdan keçib. İlin sonuna da fermerlərə subsidiyaların alınması üçün yeni, xüsusi fermer kartlarının faydalanmasına başlanılacaq. İndiki kartlarda tam məbləği nağdlaşdırmaq olur, yeni kartlarda isə həm nağdlaşdırma, həm də nağdsız ödənişlər var. Kartlarda 25% hissə nağdlaşdırılır, 75% hissə isə agrotexniki xidmətlərə görə nağdsız qaydada ödəniş ediləcək. Bu, ölkədə nağdsız ödəniş sistemlərinin inkişafına xidmət edəcək. Eləcə də fermer kooperasiyaları ilə bağlı yeni subsidiya sistemi tətbiq olunacaq. Yəni 50 hektardan yuxarı torpağı olan kooperasiya birliklərinə əkin subsidiyasına görə 10% əlavə vəsait veriləcək. Sentyabrdan 13 milyon avro dəyərindəki yeni layihənin icrasına başlayacaq. 3 illik layihə ilk dəfə həyata keçirilir və pilot rayon kimi Lənkəran seçilib. Layihə çərçivəsində yerli sahibkarlara qrantlar veriləcək. Bunun nəticəsində meyvə və tərəvəz ixracında artım olacaq. Eləcə də layihə ətraf mühiti və kəndin mədəni irsini qorunmağa imkan yaradacaq. Kənd təsərrüfatının inkişafı və qida təhlükəsizliyi sahələrində Avropa İttifaqı Azərbaycan tərəfdaşlığı davam edir. Prezident İlham Əliyevin sərəncamlarına uyğun